ulduzlararası materiyanın mövcudluğu. Əvvəllər güman olunurdu ki, astronomik sistemdən xaricdə olan fəza, vakuum, yəni boşluqdan təşkil olunub. Astrofiziklər sonradan ulduzlararası fəzada bu maddənin bir növ bağlantılardan təşkil olunduğunu kəşf etdilər. Bu bağlantılardan ibarət olan maddə plazma adlanır və tamamilə ionlaşdırılmış qazdan və eyni sayda sərbəst elektron və müsbət ionlardan təşkil olunur. Bəzən bu plazma maddənin dördüncü halı adlanır. Əsasən isə maddənin bərk, maye və qaz halı mövcuddur. Və bu ulduzlararası materiyanın mövcudluğu haqqında Quranın bu ayəsində bəhs edilir. O, göyləri, yeri və onların arasındakıları yaratdı. Furqan surəsi 59-cu ayə. Və ulduzlararası qalaktik materiyanın mövcudluğu barədə 1400 il əvvəl bir kimsənin bildiyini güman etmək də gülməli olardı. Qurandakı bu məlumat yalnız və yalnız aləmlərin Rəbbi tərəfindən bildirilmişdi. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.